Olimpiya idman növlərindən olan güləşin inkişafı digər bölgələrdə olduğu kimi Şəkidə də geniş vüsət alıb. Şəhərlə yanaşı kəndlərdə bu idman növündə xeyli irəliləyişlər qeydə alınıb. Belə kəndlərdən biri də Şəkinin baş göynük kəndidir. Burada kəndin bir saylı orta məktəbinin zalında uşaq gənclər və idman məktəbinin nəzdində güləş məktəbi fəaliyyət göstərir. Kəndin yeniyetmələrə güləşin Yunan-Roma növü üzrə məşqlər keçir və bu idmanın sirlərinə burada yiyələnirlər. 2 yaş qrupu var, 20 nəfər uşaq var, yaxşı uşaqlar var, ancaq indi təzə başlamışıq. Bu idmanda hazırlıq qrupası gedir, hazırlıq qrupası. Tezliklə Şəki birinci ilində iştirak edəcəyik, sonra birinci ilində iştirak edəcəyik. Tezliklə uzaq 3-4 ildə milli komandaya uşaqlar verəcəyik. Geridə qoyduğumuz ildə məktəbli idmançılar şəhər və zonla birinciliklərində müəyyən uğurlara imza ata bilib. Bu uğurları isə kəndin digər uşaqlarının da bu idman növünə marağının artmasına gətirib çıxarıb. Yeni zal, məşq üçün yaradılmış hər cür şərait idmanın inkişafı istiqamətində atılmış mühüm addımlardan biridir. Məşqçinin tapşırıqlarını həvəslə yerinə yetirən gənclər qarşıdakı yarışlarda da uğurla çıxış edəcəklərinə inanırlar. Sevindirici hal odur ki, yeniyetmələrin daha yaxşı məşq etməsi üçün kənd sakinləri də öz dəstəklərini əsirgəmir. Anar Nağıvilkin Əlbəyli, Şəki.